Nermin Məmmədova'nın kinayeli sualı ile oyun bitir ve onlar indi İlqar Hüseynov'un oğlanların tarafını tutması meselesine aydınlık getirmek istiyorlar. Dedim düzünü eləmirsiniz da, ne başa sağlısı oğlanlar, bir yerden çakla. Sağ olun, ciddiyamsa, ben sana orada hırıldaya hırıldaya deyende ki, ben o şekilde oraya koymayacağım, sen onu ciddiyamsa. Mən o şekil orada, mən bir gelmiştim doğru ha, tanımadığım adamlar da, cırım şekillerini atım yerine de, bilmem onları tanımıram. No, her siz tanıyırsınız, mən istemiyorum orada şekil olsun. Ben onun için götürürüm o şekilimi, kameranın şekilini, orada içinden şekilini vurarım ki, bunları tanıyam, bunların şekil olsun. Xeyr olun, benden qabaq içinden şekili var. Düzdür. Bu isə eğer istediğin insansa, orada olur, mesela Fuad, laf tutar ki Aşur, laf Kamran, ha, tanıyırlar bu adamı. Sən götür onun şekilini vur, mən orada ne fikir bildirə bilərəm, heç ne fikir bildirəmərəm. Qaldı onlarla sənə söhbət var. Mən bir dana çıxıb onlarla da ki sən sifələr mən dedim. Sən yox idin. İkisi bir yerdə, biz yuxarıda orada olanda dedim. Biraz şəkildir də. Belki şəkilə gələndə mən onu tanımam, sən tanımsın, eləmsin. Gətirdi ora vuruldu. Dedim mən də burada işləyən çoxsun tanımıyorum. Götürüm onda mən dedirəm şəkillər yeri atayım. Amma qalır siz arada bir məsəl üçün deyirsən, mənim tərkiniz. Məsəl üçün də, əgər o söhbətin altında belə idi də, söz yatır. Amma burada məsəl bəzi nüanslar var ki, mən qaçışsam, açığı deyim də, bak Kamran oğlandır. Oğlan da sən Kamran'a keçmiş bir söhbət açıb burada, söhbət edirsiniz. Mən faktor da demiyorum, ya sən səhvsən, ya mesela o səhvdir, hə? Söhbət edirsiniz. Sonra Kamran mənə qarağa çəkildi ki, filan şey başqa cür idi. Başa düşdüm, mən oca qalam ki, Kamran'a nə cavab verim? Mənə demək oldu ki, köhnə adam başqa, tezə adam başqa. Təzə temalar olsa, mən əlbəttə ki, sənə axınlar. Yox, bir də bir şey var. Yox, köhnə bir şey də var. Yox, bir də bir şey var, başa düşdüm. Sənin məsələsi burada söhbətin ancaq faydalanır. Sən mən yox qulaq. Mən Andreşan oldum. Yox qulaq. Sən baltan kəsmir ola. Balta kəsmə kökündən kəsirsən, qurtardın. Sizin baltanız kütdür. Vurursunuz bir-birinizə əzirsiniz. 5 dəqiqə sonra təzədən elə bir heç nə. Mən elə insan deyiləm. Mən əgər bir insanlansa, əgər sizin də söz dediyiniz sözlə gedək. O belə bir vəziyyətə çatdırmaram. Məndə hə yox yox başa düşdüm. Bir dəfə də başa düşdüm. Yox mən gələn günə qoymuşam ki, sizin baltanız kəsmir. Bir-birinizə başa düşdüm. Qutardı insana münasibəti olmasın sən. Gəl nə olur da, gəl nə olur da. Onu deyim də, başa düşdüm. Ona görə sizin söhbətinizdə burada kimsə qarışmanın adı yoxdur. Çünki mən qarışsam, sabah büyüsün, siz barışırsınız, mən ya sənəm sola, ya fazla sola olacağım. O da bir şeydir. Mən də istəmirəm, siz sırasız qarışmağınızla. Ümumən, götürəndə şəkil məsələsində, şəkil məsələsində mən bilirsən ki, mən sənə demişəm ki, adı yoxdur. Həm hər şey boya qarar, anasını canlandırır, adı yoxdur onun şey, üstünə gedməyə. Üstünə gedməyə o deməyib ki, yəni... Bir oğlan da ki, öz anasının canına and içib, onu girirsə, o oğlan deyil. Yəni o şey ortadan çıxsın, geçsin. Özür deyib ki, mən özür çıxıb gedərəm. Kimsə rəhbərdən gəlsə, desə ki, o şəkil ora olsun, Fuad sunkasını yığıb, çıxıb gedəcək. Sən əgər onun sunkasını... Ay, yaxşı, şəkildə də o qədər tem olur. Yox, elə deyil, indi nəmir. Başqa, oğlan anasını canlandırır. Sabir üçün əgər ora vurulsa, biz Fuadı başqa gözləndir. Mən şəxsin başqa Fuad özü uşağı deyil. Ama sen ne ya? Ama onu da istedim ki bizim, məsələn sənlə Fuadın söhbətini qarışmağa başlamışdır. Daltalı kəsir, sənin baltanı kəsir kökündən vursan, sabah bir sürü sənə xəttə deyən sözü deyil, mən başa salaram ki, burad qızın xəttində deyil biz. İstəmir. Ama fark görürsən ki, görürəm ki, sizdə bir şey münasibət üçün necədir, sizdə münasibət şeydir. Gah hərdir, gah yoxdur, gah hərdir, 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 g